Salam əziz izləyicilər. Bu günlərim kek hazırlayırıq. Bunun üçün əvvəlcə qabımızın içərisinə 2 ədəd yumurta və 1 stəkan şəkər tozu əlavə edib mikserlə ağarana kimi çalırıq. Artıq bizim yumurtalı şəkər tozlu qarışığımız ağardı. Daha sonra üzərinə 1 ədəd qabartma tozu əlavə edirik. Qabartma tozunu da əlavə etdikdən sonra qarışdırırıq. Daha sonra xəmirimizi iki hissəyə ayırırıq. Ağlı və karişnili keklər hazırlayacağıq. Bunun üçün həmən qarışımın üzərinə kakao əlavə etdik, 2 xörək qaşığı. Bunu da yaxşı bir-birinə qatırıq. Sonra az az un əlavə edib Bunu da xəmirimizə qatırıq. Belç xəmir alınmamalıdır. Narmal xəmir alınmalıdır. Sonra qarışını olmayan xəmirimizin üzərinə də un əlavə edib bunu da hazırladıq. Daha sonra belə kek qalpları götürmüşük, onların içərisinə yağlı kağız yerləşdirib xəmirərimizi əlavə etmişik. Sonra bunların üzərinə şokolad götürmüşəm, damla şokoladı qara və ağ damla şokoladları ağ xəmirlərin üzərinə, qara şokolad əlavə edirik. Kakaolu xəmirlərin üzərinə də ağ damla şokoladları əlavə edirik. Bunu üz etməyə bilərsiz, amma belə olanda həm dadı gözəl olur, həm görüntüsü. Budur artıq keklərimizin şokoladlarını da əlavə etdik. Sonra 180 dərəcəli sobada bişiririk. Artıq bizim keklərimiz hazırdır. Çox ləzzətli, gözəl görüntülü keklərimiz hazırlandı. Az ərzaqla gördünüz kimi çox gözəl görünürlər, dadları da superdir. Sizlər də hazırlayın. Baxa bilərsiz, uşaqlarınızı məktəb çantalarına da yerləşdirin, süfrələrinizi də bəzəyin. İç görünüşünə də baxın. İçi də necə diş diş, gözəl, şokolatlı, ətirli, çox dadlıdır sizlə də hazırlamanızı tövsiyə edirəm. Baxıb şərhlərinizi yazın. Bu da kakaolu keklərimizdir. Bunu da daha da tam başqadır. Kakaolu, çox ləzzətlidirlər. Bəyəndisə like edib abunə olmağı unutmayın.